eşiktir mihrabı uca göylərin. Eşiktir mihrabı uca göylərin. Eşksiz ey dünya, nədir dəyərin? Eşkin qulu ol ki, doğru yol budur. Ariflər yanında, bil, eşq uludur. Bu dünya eşqdir, qalan fırıldaq. Eşqdən başqa şey, boş bir oyuncaq. Eşqsiz olsaydı xilqətin canı, dirilik sarmazdı böyük cahanı. Eşqsiz bir adam bir neydir? Qırıq. Yüz canı olsa da ölüdür artıq. Eşqsiz bu dünya soyuq məzardır. Ancaq eşq evində rahatlıq vardır. Eşqin yanlısından gözəl şey nə var? Onsuz nə gül gülər, nə bulud ağlar.